Reala baxırsınız, artıq ötən gün axşam saatlarından etibarən yenidən paytaxt Bakıda hava şəraitində kəskin dəyişmə müşahidə olundu və axşam saatlarından etibarən küləkli hava şəraiti ilə bərabər bugün bizi qarlı havada qarşıladı. Biz hazırda Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya xidmətindəyik və bizim yanımızda xidmətin rəisi Umarə Tağıyeva var. Umarə xanım, xoş gördük. Zəhmət olmasa məlumat verərdiniz. Artıq paytaxt Bakı bir neçə gündən sonra yenidən qarlı hava şəraiti ilə üzləşdi. Bu hava şəraiti nə vaxta qədər davam edəcək və gün ərzində davam etməsi gözlənilirmi? Əslində mart ayı ilin ən belə də qeyri-sabi aylarından biridir və mart ayında belə bir proseslər demək olar ki, tez-tez müşahidə olunur. Xüsusən də son ildə demək olar ki, hər il 2012-ci ili mən xüsusi qeyd etmək istərdim. Həmin il 8 dəfə Bakıda qarın yağması müşahidə olunub. Bəli, bu proses artıq ayın 11-dən başladı. Bugün gün ərzində Respublikanın bir çox rayonlarında, demək olar ki, əksər rayonlarda yağıntılar sulu qar və qar şəklində olacaq. Gecə ərzində düşən yağıntının miqdarı Respublikanın bəzi rayonlarında, Aran rayonlarında, Böyük Qafqazın ərazilərində, hətta aylıq norma miqdarında olub. Yəni, çox intensiv yağıntılar qeydə alınıb. Qar örtüyü Böyük Qafqazın ərazisində 48 sm-ə qədər çatıb. Respublikanın Aran bölgəsində də qar örtüyü əmələ gəlib. Bakıda və Abşeron yarımadasında havanın temperaturu müsbətdir. Buna görə də yağıntılar əsasən sulu qar və qar şəklində gün ərzində davam edəcək. Küləyin maksimal sürəti Respublikanın rayonlarında 32 metrə qədər olub. Bakıda və Abşeron yarımadasında bugün axşama qədər küləkli və Lakin əvvəlcədən xəbər verildiyi kimi bu proses qısa müddətlidir. Artıq ayın 13-ü səhər saatlarından başlayaraq ölkə ərazisində yağıntılar tədricən kəsiləcək. Bakıda və Abşeron yarımadasında 12-sindən 13-ünə keçən gecə ara bir qar yağacağı, səhər kəsiləcəyi və gündüz əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu bu gecə Respublikanın dağlıq ərazilərində deməli, ən aşağı temperatur 15 dərəcə şaxta olacaq. Aran rayonlarında 2 dərəcə şaxtadan 3 dərəcəyə kimi isti gözlənilir. Bakıda və Abşeron yarımadasında isə temperatur 0 dərəcəyə yaxınlaşacaq. Aydın Numarova, bəs işğaldan azad olmuş torpaqlarda vəziyyət nə yerdədir? Qeyd etdiyim kimi bu proses Respublikanın əksər rayonlarını əhatə edir. Eyni zamanda Qarabağda da fasilələrlə yağıntılı hava şəraiti müşahidə olunacaq. Qar yağır dağlıq ərazilərdə, lakin bu proses qısa müddətlidir və gecə saatlarından artıq qərb rayonlarında yağıntıların daha tez kəsilməsi proqnozlaşdırılır. Aydındır. Umar xanım, ümumiyyətlə, dünya təcrübəsi göstərir ki, bu cür təhlükəli hava şəraitində müəyyən bir ölkələr var ki, onlar xüsusi avadanlıqla quraşdırırlar ki, bu təhlükəli hava şəraiti haqqında məlumat olsun. Bizdə varmı yəni o avadanlıqlar və yaxud da quraşdırılması gözlənilirmi? Çox sağ olun bu suala görə. Deməli, mart ayının 9-unda Şamaxı və Göygöl rayonlarında yeni nəsil olan ən müasir Doppler radar sistemləri işə verilmişdi. Qeyd etmək istərdim ki, bu meteoroloji radarlar Amerikanın Baron şirkətinin istisalı olan ən müasir avadanlıqlardır və bizim regionda Azərbaycan ilk ölkədir ki, dövlət investisiyası çərçivəsində bu cür müasir deməli, radar sistemlərini istifadəyə verib. Ayrıca qeyd etmək istərdim ki, yeni texnologiyaların tətbiqi ilə yanaşı bizim mütəxəssislər burada təlim keçirlər, bu təlimləri Amerika mütəxəssisləri aparır. Azərbaycan üçün bunun əhəmiyyəti böyükdür. Bildiyiniz kimi İqlim dəyişmələri nəticəsində ölkələrdə təhlükəli hidrometeoroloji hadisələr daha tez-tez müşahidə olunur. Həmin Azərbaycan da iqlim dəyişmələrinin fəsadlarına həssas olan ölkələrdən biridir və həmin hadisələr haqqında qabaqcadan xəbərdarlıq sisteminin yaradılması iqlim dəyişmələrinə uyğunlaşma deməli tədbirlərindən biridir və Dünya təcrübəsində istər Paris sazişinin xüsusi bir bəndi var, yəni xüsusi vurgulanır ki, ölkələrdə iqlim dəyişmələrinə adaptasiya tədbirləri hazırlanmalıdır və icra olunmalıdır. Eyni zamanda Sindai çərçivə proqramı çərçivəsində 2030-cu ilə qədər ölkələrdə təhlükəli hidrometeoroloji hadisələrə
dair qabaqcadan xəbərdarlıq sistemi yaradılmalıdır. Azərbaycanda dövlət investisiyaları çərçivəsində baxın, bu iki müasir, ən müasir Doppler radarları alınıb. Eyni zamanda Respublikanın çaylarında vəziyyəti öyrənmək üçün 25 avtomat hidroloji stansiyalar tətbiq olunub. Havanın keyfiyyətinə dair 5 atmosfer havasının monitoring stansiyası və 4 avtomat dəniz stansiyası qısa müddət ərzində, yəni son 2 ildə istifadəyə verilib. Bu da Azərbaycanda qabaqcadan xəbərdarlıq sisteminin yaradılmasında bir bünövrə rolunu oynayacaq. Aydın, təşəkkür edirəm Umayra xanım sizə. Xatırladaq ki, biz hazırda Ekolojiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya xidmətində və bizimlə müsahib olan şəxs xidmətin rəisi Umayra Tağıyevaydı və biz paytaxtda və bölgələrdə müşahidə olunan hava şəraiti haqqında ətrafı məlumatı diqqətinizə çatdırdıq. Real izləməkdə davam edin.